Sabit cərəyan mənbəyi riostat, açar, ampermetr, eyni qalınlıqda olan bərabər uzunluqlu mis və nikelin naqillərdən ibarət ardıcıl dövrə yığılır. Naqillərin üzərinə nazik kağız lentlər yapışdırılır. Dövrə qapanır. Gərginlik tədricən artırılır. Bir qədərdən sonra nikelin naqilin üzərindəki kağız lentlər tüstülənir. Bu onu göstərir ki, cərəyan şiddəti artdıqda müqaviməti böyük olan nikelin naqildən daha çox istilik miqdarı ayrılır. Beləliklə, ardıcıl birləşdirilmiş naqillərdən müqaviməti böyük olan naqildən daha çox istilik miqdarı ayrılır. Ayrılan istilik miqdarı onların müqaviməti ilə düz mütənasibdir.